xəbər eşidən kimi dərhal gəldik. Yəni şünənin gözü artıq evinin qarşısındayıq. Öyrənək görək bizim sənətkarımızın son durumu necədir. Biz çox narahat olduq. Onu da gəldik baş çəkməyə. Gülü xanım, bir neçə gün öncədən sizin əlaqə saxlamışdınız. Demişdiniz ki, vəziyyət yaxşıdır. İndi yəni eşitdik ki, Rəmişin müəllimin vəziyyəti çox pisdir. 3-4 gün bundan qabaq Elgiz müəllim zəng eləmişdir. Rəmişin səhhəti ilə maraqlanırdı. Ya onda mən nefrə danışdım. Yaxşı vəziyyətdə. Yaxşı, elə indi də babatdır. Allaha şükür, narahat olmayın. Şükür olsun. Allah qoruyanı. Bir görə bilərik yaşına bilgəncə. Yox olur, olar. Artıq bir ilə yaxındır ki, bizim sənətkarımız Rəmiş müəllim bu gitaranı ifa etmiş. Ən böyük arzusu da Cindən Ağdama gedib bu gitaranı orada səsləndirməkdir, ifa etməkdir. İnşallah arzu qoçaqsın. Gülü xanım, nə baxan, neçə ayın kimi tutdur yataqa düşüb? Noyabrdan düşüftü. İnənin altında, sistemin altında komiya düşüftü. Bəli, noyabrdan bu yana indiyə kimi... Əziyyət çəkir, hə, əziyyət çəkir. Nədə əsasında, yəni canlı ağdan nədir, nədə o xəstəlik? Bronxlarda bir də qaraciyər. Qaraciyərmi? Gördüm ki, yəni biraz... Su gəlib, qarın su gəlib. Qaraciyərin su gəlib. Adam tanıyır? Tanımır, tanımağa tanıyır. Plus danışır. Danışanda hey yoxdur, danışmaq istəmir. Qarnına su gəlib, ona görə danışa bilmir, halı yoxdur. 7 litr çəkdirmişəm, indi 4 litr yenə yığılırdı. 3 gün bundan qabaq aparmışdım, onun həkimi Nuru doktordur, Nuru Bayramov, professor. O baxır, o onu malicə eləyir. Dedi, hələ tezdir, qoy biraz da keçsin, sonra çəkərik. Tək onun nəfəsi geçsin, gəlsin, tək canı sağ olsun. Çətin deyil, ölənə qədər baxaram ona, nə qədər canım var, özüm ölənə qədər, ha, onun ölümünü Allahlar görsətməsin. Təyyar Bayramov gəlir, yerlilərimizdən gəlirlər. Yox, gələmə... Öz doğmalarından. Öz doğmalarından qardaşı qızı gəlir, bacısı gəlir. Öz evlatlarından bəyər? Yox, evlatlarından öyrək. Bilirəm, nəyə ehtiyacınız var siz? Heç nə, nə var özüm, hamısını eləyirəm, heç nə. Yəni, həkimlə təmin edək, yoxsa... Yox, özüm həkim tapmışam, Allah millətimizi qorusun, prezidentimiz Allah qorusun. Heç kimlə kömək istəmək. Rəmiş, elə bir ki, siz Rəmiş üçün, Rəmiş də sizin üçün bir şey yaradır. Bir dənə, bir şey olsun, o gözə görünməz Allahdan Rəmişə kömək istəyirəm. Allah özü kömək olsun. Ondan qalan bəndədən heç kimlə kömək istəmirəm. Allah hamının canını sağ eləsin. Rəmiş mənim ümidləri. Allahdan sonra Rəmişdən əzizmə heç nə ola bilməz. Elə qorxuram ki, bugünə qalmışam da. Bitirməkdən qorxuram. Heç nədən qorxmuram. Bir Allahdan qorxuram, bir də Rəmiş itirməkdən qorxuram. Ayrı heç kəsdən qorxmuram. Bu dəqiqə yıxılam, öyrəm. Allahın yolunda hazıram. Bir Allahımdan qorxuram, bir də Rəmiş itirməkdən qorxuram. Onu itirmək istəmirəm. Allah özü möcüzə yaradar. Nə bilim, Allaha qorxuram. Heç kimi ağız açmaram. Bir Allaha ağız açam. Heç kimi deməkdir, dostlar onda. Yo. Bir dənə Allah... Rəmiş çağırır da olar. Yo, bir dənə Allaha ağız açam. Çünki kimi mənə borcu var. Amma Rəmiş çoxlarına çörək verir. Nə olar, halal xoşlar olsun. Hər bir insan öz işini özü görməlidir. Heç kimlə ummamalıdır. Heç vaxt ummaram da. Allah hamının canı sağ olsun. Nə kömək eləyək, nə istəyirsiniz demək? Bax sizə baxanlara, tamaşaçılara. Allahın əlindən. Nə deyəcəm buna? Hamı sizə dua eləyir, ay Rəmiş müəllim. Can sağ olun. Can sağ olun. Sizə də sağ olun. Bəli, artıq danışırsınız. Maşallah, maşallah. İnşallah tez sağalasınız. Yenidən sizi dəvət eləyək verişlərə. Sizi hamısı sizin üçün darıxır.